Hər gününüz aydın olsun, dəyərli izləyicilər. Topçunun növbəti sayı ixtiyarınızdadır. Bələdçiniz mənim, Nihat Ağasoy. Həmişə olduğu kimi yenə də futboldan danışacağıq və futbolu birgə müzakirə etmək üçün bugün studiyamızda qonaqlarımız da var. Futbol Presas saytının baş redaktoru Elçin Cəlilov və beynəlxalq dərəcəli hakim Tahir Süleymanov bizimlədir. Canını tapşıran Xəzər Lənkəranın və can üstü olan Neftçinin ifasında izlədiyimiz böyük oyunlara bəlli səbəbdən həsrət qalsaq da, ac qalan futbol ehtirasımızı Qarabağ-Qəbələ maçı ilə doyurmaq istəyirdik. Oyun alındı, kifayət qədər maraqlı, amma oyunda yaşananlar heç də bir mənalı qarşılanmadı. İlk öncə bu məqama toxunmağı özümə borc bildim və sözü də Tahir müəllimə vermək istəyirəm məhz hakimlərlə bağlı səsləndirilən fikirlərə görə. İlk öncə doğru buyurdunuz. Oyun çempionluğu oynayan iki komandası Qarabağ-Qəbələ tək bizdə deyil, eyni zamanda Avroliqada ölkəmizi təmsil edirlər və həqiqətən baxımlı oyun oldu. Gözəl stadion, ot örtüyü yüksək səviyyədə, amma çox təəssüf ki, oyunun sonluğunda qeyd etdiyiniz kimi hakimlər əksər halda olduğu kimi yenə də özlərini dırnaq arası göstərdilər və son 3-4 gündür ümumiyyətlə bu oyun çox müzakirə olunub. Detalların üstündə dayanmaq istəmirəm. Bu məşhur ifadə kimi əl topu tapdımı, top əl tapdımı. Yəni o tipli məsələlər artıq müzakirə olunub. Nəinki Azərbaycanda. Ümumiyyətlə, jurnalistlərimiz bu yöndə operativ çox çalışdılar və Türkiyə, Almaniya, Rusiya mütəxəssisləri ilə bu yöndə beynəlxalq dərəcəli hakimlərlə, nüfuzlu insanlarla, Markus Merk'dən tutmuş Valentin İvanova qədər, Türk mütəxəssislərinə qədər fikirlərini aldılar və təbiidir ki, Xaqani Məmmədovun fikrindən başqa bütün Avropanın, bütün dünyanın, Azərbaycanda olan mütəxəssislərin hamısının fikri eyni oldu ki, yəni təbiidir ki, kobud hakim səhvləri olub. Amma bir daha vurguladığım kimi, hakim səhvləri hər zaman olacaq. Bu tək bugünə aid deyil, dünən də olub, bugün də var, sabah da olacaq. Əsas məsələnin köküdür, niyə bunlar baş verir və elə dünən Qarabağın kapitanı Rəşad Sadıqovun çox gözəl müsahibəsini oxudum və özü də etiraf edir ki, bizə də lazım deyil, belə mübahisəli epizodlarla qələbə qazanmaqdansa məğlub olsaq daha yaxşıdır. Söhbət Qarabağ və Qəbələ digər klublardan gedmir. Bütün klublar bu yöndə əziyyət çəkir, psixoloji əziyyət çəkir, futbolçulara, məşqçilər korpusuna, azarkeşlərə bu öz təsirini göstərir. Nəzərə alsaq ki, Qarabağın tale yüklü Fiorentina ilə oyunu var və bu tipli hallar Qarabağa da psixoloji baxımdan oyuna köklənməyə mani olur. Amma bir daha vurguladığım kimi, ağacın budağını kəsməklə kök düzəlmir. İllər boyudur bu problemlər. Davam edir və burada tək mən obyektivliyi qorumaq naminə tək hakimlərdən yox, klublar da mı günahkar deyil, klubların da çox böyük günahı var. Son 10-15 il nəzərə alsaq, iddialı klublar, son dərəcə sponsor olan imkanlı klublar dağılıb, bir qədər əvvəllə verilişin əvvəlində qeyd etdiyiniz kimi, Xəzər Lənkəran artığı yoxdur, Bakı tarixin yaddaşına köçürüb, ondan öncə Karvan, və çox təəssüflər olsun. Təəssüf olsun, amma klubların idarə etməsində böyük problemlər olmaqla yanaşı, bu kütləvi şəkildə baş verirsə, bu deməkdir ki, tək klublar deyil, futbol idarə etməsində böyük problemlər var və o problemlərdən də biri futbolun qolu olan bir hakimlik faktorudur ki, cüzi bir faktorudur. Amma əsas olaraq, bir daha vurğulayıram, idarə etmədə çox böyük futbol idarə etməsində ümumi problem olduğu üçün bunlar davam olunur. Yeganə şuralaşmamış iki klubumuz qalıb, Qarabağ və Qəbələ, ikisi də qeyd etdiyim kimi qruplarda çıxış edirlər və bu klubları bir-birinə qarşı qoymaqla müəyyən elə dünən Hakimlər Komitəsinin Xaqani Məmmədovun fikirləri Qəbələ ilə bağlı 15 xal Qəbələ itiribsə, 9 xalda hakimlər Qəbələyə
hədiyə ediblər. Bu nə açıqlamalardır və Elçin bəy də buradadır. Komitə nə deməkdir? Media komitəsinin üzvüdür Elçin bəy və sədri də bəllidir və digər komitələr də bəllidir. Mən sizə sual verirəm, hakimlər komitəsinin üzvlərini tanıyırsınızmı? Xeyr, illər boyudur artıq bir aktyorun teatrına çevrilib və o teatrda da tragikomediya da var və sirk elementləri də var və hətta uşaqlar üçün oyuncaq elementləri də var. O baxımdan bir aktyorun teatrından bitirmək lazımdır. Böyük komitə üzvləri varsa çıxsınlar millət qarşısına və bu proseslərin qarşısını yəni alsınlar, klubları bir-birinə qarşı qoymasınlar. Və bir daha vurguladığım kimi, əgər Qəbələ 9 xal hakimlərin hesabına bunu Tarsiyyə İmam demir, qaydları biz bilməyə bilərik, Markus Merk də bilməyə bilər, Valensin İvanov da bilməyə bilər. Bunlar olsun. Azərbaycanda qaydıları bir Xaqani Məmmədov bilir. Amma mən sual vermək istəyirəm ki, əgər Qəbələ 9 xal hakimlərin hesabına qazanıbsa, onda Zirə, Azal, Sumqayıtın haqqı yeyilmirmi? Və eyni zamanda Qarabağ Qəbələ oyununda mübahisəli epizodlardan qeyd etdiyim kimi Təkrəşad Sadıqov yoxdur. Xaqani Məmmədov orada üzr istəyirəm. Hakimlərin xətaları hesabına qazanıb 9 xal belə çatdırmaq istəyirəm. Təbiidir, bir mənalı fikrim bildirdi və eyni zamanda elə bu oyunla bağlı ekran qarşısında çox doğru da suallar verildi ki, niyə tali yüklü oyunda komitə sədri özü stadionda olmayıb? Zaman-zaman bildirilir ki, video görüntülər əsas sayılmamalıdır, əsas stadionda hakimin mövqeyidir, fikridir. Amma bir daha yenə də vurgulanır ki, evdə oturmuşdum, CBC kanalı təşəkkürlər. 21-ci əsrdə yaşayırıq biz, 60-cı, 70-ci illər deyil ki, oyun canlı baş tutsun və onun video görüntüləri və yaxud da təkrar baxmaq olmasın. Bu elə bir sistemdir ki, istənilən kanalın, nəinki hansısa bir video görüntünün istənilən kanalı 24 saat ərzində bir həftədən sonra da çevirib baxa bilərsən. Yəni, bu qeyri-ciddi açıqlamalar və ümumiyyətlə qeyd etdiyim kimi futbolda olan qeyri-sağlam idarəçilik klubları bir-birinə qarşı gətirib qoyub və artıq neçə klubumuz qalıb? 8 klubumuz qalıb, onlardan da aparıcıları elə Qarabağ Qəbələdir. Hansılar ki, AFFA-dan birbaşa asılı deyil. Asılı deyil və digər klubların da yarısı cam üstündədir və obrislər də artıq məşhur şuralaşıb və taliyyələr də bəllidir, göstərdiyi nəticələr də bəllidir. Nefti kimi klubun da mövzu olmasa da vurulayıram ki, artıq hansı mövqeydədir 8 komanda arasında. O baxımdan burada azarkeşlər arasında da müzakirələr oldu, ictimaiyyət arasında da müzakirə olundu. Söhbət Qəbələ və Qarabağın hansısa bir kluba kömək olunmasından getmir söhbət. Hər iki klubumuzu qorumaq lazımdır digər klublarla yanaşı və onlara rahat oynamağa imkan vermək lazımdır. İstəyirəm, Tahir müəllim, Elçin Cəlilovun sosial şəbəkədə paylaşdığı maraqlı bir status var idi. Yəni, oyuna tam öz prizmasından yanaşmışdı. Mənə də çox xoş gəldi ki, belə bir fərqli mövqe qoymuşdu ortalığı. Məhz həm oyun, həm də ondan sonraki həmkarlarımızla bağlı mövzularda sənin fikrini bilmək maraqlıdır. Oyunla bağlı fikri tam olaraq ətraflı, həm oyun, həm də hakimlə bağlı fikri Tahir müəllim deyirlər ki, panoramanın yaratdığı bizim təsəvvürümüzdə. Qaldı ki, oyunun hakimliyi ilə bağlı əsas iki mübahisəli prinsip var orada. Penalti və oyunun həddindən artıq çox uzadılması, yəni artırılan 4 dəqiqə, daha 4 dəqiqə əlavə edilməsi uzadılmasıdır. Hər ikisində hakim həm günahkardır, həm də belə deyək ki, hakimin ixtiyarına buraxılsa deyilən bir anlayış var ki, orada günahkar çıxmaya da bilər. Çünki penalti və s. radikal qərarlarda tövsiyələrdə belə deyilir ki, əgər hakim tamamilə episodu aydın bir vəziyyətdə görürsə, o mübahisə doğurursa birbaşa hakimin qərarı üstün tutulur. Həmin episodda da Rəhim Həsanov tam episodu görürdü, yəni uyğun mövqe seçmişdi. Əgər səhvdirsə də doğrudursa da bu artıq penalti qərarı olduğuna görə mübahisəsiz hakimin verdiyi qərara üstünlük verilir. Qaldı ki, oyun və ətrafında baş verən qalma-qal, xaos və digər bu tipli şeylərin mediada əksini, hə bu
elə oyundakı o qalmaqaldan geri qalmayan bir mövzudur. Hesab edirəm ki, Azərbaycanda, Azərbaycan idman mediasında fəallıq digər sahədə, yəni medianın digər qollarındakı fəallıqdan geri qalmır. Bəzi kriteriyalarda zəhmətkeşlik və təşəbbüskarlıq daha çox idman mediasındadır, amma səhvlər də çoxdur, təəssüf ki. Çünki mediaya, belə deyək ki, sınanmamış, artıq son 10 ildə təəssüf ki, 15 ildə sınanmamış, ciddi sınaqdan keçməmiş, nəzarəti olmayan bir sahəyə çevrildiyinə görə bura təsadüfi insanlar da çox axışıb. Təsadüfi insanların da təbii ki, subyektiv rəyləri ortalığı qarışdıra bilər və mənim də həmin statusda əsas çatdırmaq istədiyim fikir bu idi ki, əgər oyunda səhvlər olubsa, hakim səhvi olubsa, oyunda hansı ümumiyyətlə xaotik əlamətlər varsa, xahiş edirəm ki, məhz hər hadisənin öz rənginə uyğun çatdıraq insanlara. Səbəb nədir? Daha aydın danışaq. Qarabağ və Qəbələ idman mediasına klub olaraq reklam əməkdaşlığı deyilən bir anlayış var. İki ən fəal klubdur bu istiqamətdə. Və nəticədə ortalığında belə bir mənzərə yaranmışdı ki, bir qütb Qarabağın haqlı olduğunu iddia edirdi, bir qütbdə Qəbələnin haqqının yeyildiyini car çəkirdi. Nəticədə həqiqət nədir? Oxucular buradan çaşbaş qalmışlar və idman mediasını qınayırdılar. Yəni, bilmirdilər həqiqəti bu tərəf çatdırır, yoxsa digər tərəf. Mənim də xahişim, mənim də ümumiyyətlə tələbimiz bu idi ki, bir jurnalist qədər məşğul olan öz həmkarlarımızdan, yəni tələbimiz bu idi ki, mümkünsə hər hadisənin öz rəngində çatdıraq. Hər hadisənin öz rəngi də o deməkdir ki, bəli, bayaq qeyd olunduğu kimi həm Tahir müəllimin o fikirlərində ətraflı çatdırdı, analiz elədi. Bəli, hakim səhv eləyib, amma tövsiyələrdə, yəni hakimlik haqqında qaydalarda, yəni qaydalarının təhlilində belə deyilir ki, əgər hakim xüsusən penalti qərarında, yəni radikal tipli qərarlarda hadisənin baş vermə yerini, nöqtəsini, nahiyəsini tamamilə uyğun görürsə, yəni maniyə yoxdursa qarşısında, koridoru tam açıqdırsa, orada birbaşa hakimiyə üstünlük verilir. Hə, o başqa məsələ ki, Rəhim Məsənov orada səhv elədi, penalti verməyə bilərdi. Amma ümumiyyətlə, həm də uzatmaya bilərdi, oyunda qol vurulub, 4 dəqiqə artırılıb, hansı ki, ikinci hissədə elə bir vaxt da uzanmadı, yəni deyək ki, hansısa bir zədələnmələr və yaxud vaxtın uzanmadı, oynanmayan vaxtın elə çox olmadığını biz gördük və əvəz etmədə cəmi 3 dənə oldu. Yəni, Qəbələ tərəfi ümumiyyət əvəz etmə eləmədi, Qarabağ 3 əvəz etmənin hamısına istifadə elədi. Şablon qaydalara görə də belədir ki, hər əvəz etməyə görə 30 saniyə əlavə edilir. Bu da 3 əvəz etməyə görə eləyir dəqiqə yarım. Deyək ki, hakim dəqiqə yarım da əlavə eləyə bilib, 3 dəqiqə artıra bilərdi, amma eləmişdi 4 dəqiqə. Yekunda isə oyunda qol vurulub, Qarabağın qələbə qolu vurulub, 97.2, yəni 98 dəqiqədə vurulub. Hə, bu da təəccüb və təəssüf və haqlı olaraq etiraz doğurur ki, nəyə görə sən oyunu bu qədər uzatdın? Məqsəd nə idi? Xüsusən, əgər burada Qarabağ qırmızı kart almışdısa, qırmızı kartdan sonra out var idisə, həmin outda artıq sən kifayət qədər onsuz da vaxtın uzandığını gördünsə, hakimsən, oyunun hakimi olmalısan. Hiss edirdin ki, burada nəticə 1-1-dir. İstənilən bir qol onsuz da vaxt uzanıb, istənilən bir qol aləmi bir-birinə qata bilər. Sən də oyunun hakimi olmalısan, hiss eləməlisən oyunun aurasını və həmin anda oyunu dayandıra bilərdin ki, nəticədə bu qədər layiqli və layiqsiz, hətta şov xarakteri alan haykü yaranmasın. Mən hesab edirəm ki, burada birbaşa hakimi qərəz yox, naşılığı, səhvi və özünə inamsızlığı. Bəli, özünə inamsızlığı burada rol oynadı. Özünə inamsızlıq da mən daim demişəm bir həm bir jurnalist kimi, bir ümumiyyətlə bir vətəndaş kimi. Hakimlərin özünə inamsızlığı birbaşa hakimlər komitəsindən və ümumiyyətlə federasiyadan qaynaqlanır. Daha doğrusu assosiasiyadan. Çünki istənilən bir hakim səhv eləyəndə deyək ki, Xaqani Məmmədovun bayaqki qeyd elədiyimiz o verilişdəki çıxışından başqa digər çıxışlarında, mediadakı çıxışlarında hakimləri müdafiə eləsə də daxildə, yəni mətbəxtdə kifayət qədər həmin hakimə qarşı yad mövqe deyək ki, lazım olmayan olan qayda... Elə deyilə desə, başı qapazdır, gözüm çıxdıya salmadır. Və hakim də qorxur ki, mən bunların dediyi yolla gedməsəm dırnaq arası, mənim hakimi taliyyəmə böyük bir zərbə deyə bilər. Ona görə də çalışırlar ki, bu meydanda verilən qərar doğru və yanlış oldusa, daha çox o dırnaq arası mənə gələ biləcək həmlələrin qarşısını almaq üçün qərar verirlər. Hakim daha çox öz gördüyünü yox, həmin həmlələri nəzərə alaraq qərar verir. Nəticədə də çoxlu səhv. İnsan gördüyünə aid qərar verməsə, təbii ki, orada səhv olar, orada təəccüb doğuracaq qərarlar ola bilər. Tamam, ümumiyyətlə, bu təzyiq bir hakim kimi siz də
beynəlxalq dərəcəli hakimsiniz və belə deyək ki, indiki nəslin yol olaraq sizdən də öyrənməli olduğu çox şeylər var. Bu təzyiq nə dərəcədə rol oynayır hakimin üzərində? Tutaq ki, oyuna çıxanda psixoloji durumu onun qərarlarına çoxmu təsir eləyir? Yəni, biz bilirik ki, təsir eləyir, amma təsir dərəcəsi nə qədərdir, onu sizdən eşitmək maraqlıdır. Sualı verə-verə göz önümə 90-cı illəri xatırlatdım. İndi təzyiq var mı ümumiyyətlə hakimlərə? Mən 90-cı illərdəki kimi yox. Suala sualla cavab verirəm. Və biraz qeyri-ciddi alınmasın. Təbii ki, bugünkü bizim fiziki durumumuz meydançada 90 dəqiqə hərəkət etməyə istənilən bugünkü futbolun tempinə uyğun imkan verməsə də tam əminliklə deyirəm ki, elə Tarih Süleyman, bu da Xaqani Məmmədov, bu da Asim Xudiyev də epizodların düzgün görməsi ilə bağlı elə meydançanın mərkəzində bir 10 metr o tərəfə gedib, bu tərəfə gəlib indiki kimi səhvlər etməliyik. İndiki hakimlərimiz səhv və yaxud da təzyiq, daha doğrusu, görməyiblər. Təzyiqlər olub 90-cı illərdə. Nə televiziya var idi bu səviyyədə, nə Elçin bəy bir dəqiqələr vuruladığı kimi jurnalistlərin bu qədər diqqəti yox idi və təhlükəsizlik baxımından da elə olub ki, rayonlarımızda polis orqanları oyunun baş hakimi bizlərdən xahiş ediblər ki, elə edin ki, bir problem yaranmasın oyunlarda. Bugün amma stadionlarda nəinki polis rəisinin, serjantın qarşısına futbolçu hakimi yox, heç azarkeşi çıxa bilmir. Yəni, bu da faktdır. Yəni, təhlükəsiz baxımından hakimlərin hər tərəfli hüquqları qorunur və eyni zamanda meydançalarımızın keyfiyyəti, belə qeyd etdiyimiz Qarabağ-Qəbələ oyununun yeni Suraxanada inşa olunmuş stadionda o tördüyü ideal vəziyyətdə futbolçuların keyfiyyəti, bir-birinə olan davranışları yüksək səviyyədə. Yəni, bütün bunlarla yanaşı bildirmək ki, klublardan hakimlərə təzyiq var. Yox, Elçin bəy vuruladı və gözəl vuruladı. Populizmə varıb ölkə futbolunu yanlış yola sürükləmək lazım deyil. Obyektivlik nədir, onu demək lazımdır. Əgər mən indi obyektiv olmasam, ancaq Xaqani Məmmədovu tənqid edərəm. Amma bununla yanaşı mən bildirirəm ki, hakim biz də zamanında Tobi Bəhramovdan olsun başlayaraq, Kalinadan qutararaq elə bir hakim dünyada yoxdur ki, onun səhvi olmasın. Amma bu kütləvi hal alanda və eyni zamanda doğru vurğulandı burada səhv edən hakimləri amansızcasına müdafiə olunanda istər federasiya, istər komitə tərəfindən, daha doğrusu bir şəxs tərəfindən, Xaqani Məmmədov tərəfindən və gəlirəm bir oyuna, bir tura iki oyun idarə etmək olarmı? O bir abırçılıq. Niyad bəy, Elçin bəy, jurnalistsiz. İki gün ard-arda çox keyfiyyətli iki köşə yazısı yaza bilərsinizmi? Mümkün deyil. Çətin məsələdir. Onlardan biri olacaq üst səviyyədə. O, bizi bir qədər təbiidir ki, öz təsirini göstərəcək. Burada yorğunluq faktoru, psixoloji faktor, təhlil faktorları və s. çox amillər var. Bir tura bizim hakimlər iki oyuna təyinat alırlar. Kütləvi şəkildə təyinat alırlar. 8 klubumuz qalıb çempionatda. Mən sual verirəm, gecə-gündüz çalışılır. Hakim çatışmırmı? Yox, çatışırsa bu öz başınalıq. Qaydalardan danışırlar, buyursunlar, yəsinlər burada əyləşək, tam səmimi olaraq debatları biz aparaq və sualın cavabını alaq. Səhvlər nə vaxtdan başladı, 11 metrəli hansı dəqiqədə təyin olundu, 90-a yaxın artıq, 86 idi səhv etmirəmsə. Bu nəyin nəticəsidir? Dünən Gəncədə hakimlik edən insan bugün Bakıda oyuna çıxa bilməz. Bugün Bakıda hakimliyə edən insan səhərsi gün Qəbələdə oyuna çıxa bilməz və həmin hakimlərdən də keyfiyyət tələb oluna bilməz. Digər tərəfdən bu baş verirsə, hakimlərdə kütləvi arxayınçılıq yaranır. Hansısa bir öz zərərində işləmirlər, rəqabət sıfır səviyyəsinə enir. Əgər bu oyunda meydanda olan
Orxan Məmmədov da saymaq şərti ilə hələ ilin sonuna qədər FIFA hakimi yəni FIFA referisi dərəcəsi onun statusundadır. 3 FIFA referisi ola ola və onlardan da biri Əliyar Ağayev bilirsiniz ki, bizim son illərin ən aparıcı hakimidir. Euroliqan qrupunda oyun idarə edirlər və qiymətlərlə bağlı Əliyarın idarə etdiyi oyunların səhərsi günü məcazi mənada deyirəm, üstündən 2-3 gün keçəndən sonra bütün Azərbaycan onun qiyməti açıqlanır. 8-10-4 çox gözəl qiymətlərdir. Amma Azərbaycanda hakimlərin qiymətləri gizlədilir. Niyə? Və biz o qədər obyektiv insanlarıq ki, Xaqani Məmmədov heç olmasa özlərini o qədər itiriblər ki, ekran qarşısında çıxıb desinlər ki, onlar deyə bilmirlərsə, biz deyirik, hakimlər komitəsinin yanında inspektorlar komitəsi də var. Və bu hakimlərə qiymət verən o komitə də var. Sanki unudulub. Mən sual verirəm, niyə unudulub? Hakimlərin qiymətləndirməsini kim təmin edir? Xaqani Məmmədov təmin etmir. Əli Hüseynovun indi başçılığı ilə inspektorlar komitəsi təmin edir. Ümumiyyətlə, yox kimidir o sanki? Yox kimidir. O baxımdan deyirəm ki, biz populizmə vararaq biri hakimi müdafiə edir, biri Qarabağı müdafiə edir, biri Qəbələni müdafiə edir. Yox, problem Azərbaycan futbolundadır, problem Azərbaycan futbolunun xəstə olmasındadır. Bu xəstəliyi aradan qaldırmaq üçün ilk növbədə təfəkkür düzəlməlidir, işə yanaşma düzəlməlidir, səmiyyət olmalıdır peşkarlıqla yanaşı. Bu olmayandan sonra bir daha vurguladığım kimi həmin epizodda Elçin bəy vurguladı. 11 epizodu niyə bu qədər qabardı? Elə bir daha adını vurguluyum. Hakimlər komitəsinin sədri bildirdiyi kimi ekran qarşısında oturub baxıram, bildirirəm ki, Rəhim Həsənov bitir oyunu, bitir oyunu. Bəli, psixoloji baxımdan, hakimliyi nöqtəyi nəzərdən doğru yanaşmadı. Hakim meydançanın hakimi olmalıdır və yanaşma olmalıdır. Oyunu idarə etməyi oyunu oxumağı bacarmalıdır. Özəlliklə, əgər oyunun ipini əlindən buraxdığını bilirsənsə və başa düşürsən. Və sonda nə baş verir? Hansısa bir metodiki səhvlər deyil. Qırmızı alan futbolçu Almeyda meydançıda gəzişir. Anarxiyadır. Ondan əlavə, baş hakim oyunu bitirir, meydançıda onlarla kənar şəxs var. Və bunlara metodiki səhv adı qoymaq bu cinayətdir. Bu xalqı aldatmaqdır. Metodiki səhv hakimin jestikulyasiyasında, qaçışında, meydanda, yer seçimində ola bilər. Amma qırmızı alan futbolçu meydançadadır və buna 4-cü hakimin və yaxud hansısa bir hakimlərin metodiki səhv kimi qələmə verməyi bu hakimlik adına cinayətdir. Hakimlik adına oyun qaydalarının düzgün tətbiq olunmaması deməkdir. Amma bunların hamısını aradan götürmək üçün nə Xaqani Məmmədov asıb kəsmək lazım deyil, nə bir başqasını obyektiv yanaşma olmalıdır. Bu faktor araşdırılmalıdır. Bir qədər əvvəl vurguladığım kimi tək hakimlik baxımından yox. Nəyə görə son 10 ildə Azərbaycan futbolunun maliyyə baxımından yağbal içində olduğu dönəmdə pullar sel kimi axdığı dönəmdə bizim onlarla klubumuz dağıldı. Bir daha verilişin əvvəlində vurguladım. Tək hakimlərin üstünə düşməklə və yaxud da hansısa bir epizodun müzakirəsini aylarla, həftələrlə aparmaqla bu çıxış yolu deyil. Elə ola bilər ki, və açıq mən bilirəm, analizlər onu göstərir ki, yaxın bir illər gələcək ki, Qarabağ Qəbələnin və vaxtı ilə Neftçinin qruplarda olması bir yuxu kimi görünəcək. Yenə də bir mərhələ adlamaq üçün bu xalq sevinəcək. Bugündən düşünmək lazımdır, necə ki, 3 il... Yəni, bu təhlükəni görürsünüz, Tarım Əmin? Təhlükə bir mənalıdır. Artıq bu təhlükəni hamı görür. Yəni, dediyim kimi, 8 komandalıq çempionat ola bilməz. Yəni, məsələlərə kompleks yanaşılmalıdır. Və hakimlər komitəsi ümumiyyətlə UEFA, FIFA tələblərinə uyğun
bir daha vurladığım kimi qaydalardan çox danışırlar. Buyursunlar gəlsinlər, qaydalardan danışaq. Gəlmək istəmirlər də görün. Gəlmək istəmirlər, çünki özlərindən xoflu insanlar bir qədər xalqdan da və açıq debatdan da çəkinərlər. Bizim problemimiz yoxdur. Tahir Süleymanovun səhvlərin mən istəyirəm ki, gəlsinlər burada, əyləşsinlər mənim qarşımda və sizlərlə bir yerdə millətin qarşısında desinlər ki, Tahir mənim, bu məqamda siz səhvsiz. Mən də bir səhəmi insan olaraq səhvim desə ilə xalqın da qarşısında bunu etiraf edəcəm. Amma bugün Affı Hakimlər Komitəsi kimə tabidir? Bugünkü gündə kimə tabidir? Xaqani Məhmədov, çıx bunu açıqla. Kağızda Affı baş katibinə, amma reallıqda PFL prezidenti... Biri çıxır, de facto deyurilərdən danışır. Klublar komitəsi yaradılıb, iki gündür bütün futbol ictimaiyyəti bu məsələ müzakirə olunur. Sanki nəyə görə o komitə yaradılıb, susur. Peşkar futbol liqası kimi təmsil edir, klubları təmsil edir. Yəni, bütün bu məsələləri ona görə vurladım ki, Azərbaycan futbolunun idarəçiliyində problem var. Azərbaycan futbolunun idarəçiliyində olan problemləri biz bir saatdan da az müddəti olan verilişə sığdıra bilməliyik. Təbii ki, 200 min veriliş çəksəkdir. Ona görə də Elçindən bu olaylardan başqa daha bir qanadı var bu mövzunun, ona da fikrini bilmək istəyirəm. Ümumiyyətlə, bu Hakimlər Komitəsinin sədri Xaqani Məmmədovun çıxışları ilə tam tanışsan və bu da mənim şəxsi fikrimdir ki, təbii ki, hərəmizin özü mövqeyi var. Biz istənilən halda, yəni mətbuat olaraq sırf azarkeşləri doğru yola yönləndirmək üçün, futboldan iyrəndirməmək üçün həm də hakimlərə dəstək verməliyik. Yəni, bəzi klublar hakimlər üzərində təzyiqin çoxluğundan faydalanaraq bütün futbol oynamağı bacarmadıqları halda öz günahlarını məhz hakimlərin üstünə yıxmağa can atırlar. Elə oradan tutaraq deyim ki, məsəl üçün Qəbələ tərəfi üsyan həddinə qalxdıqların etirazları və xeyli predmetdə onlar haqlı idilər. Amma həm də sual gəlir. Axı, deyək ki, hakim vaxtı uzadır. 4 dəqiqə artırdığı əlavə vaxtdan da uzadır. Bəs sən niyə 10 nəfər qalmış komandadan Bəli, Qarabağ həmin dəqiqələrdə 2 dənə radikal əks hücum qurdu. Hansı ki, Qəbələ hücum qurdu, qola gedirdi. Qarabağ topu ələ keçirdi və Nudlov ilə Əfranın çox sürətli hücumu oldu. Bəs biri olmuşdu. Çox belə böyük boşluq olmuşdu. Bəs ikinci, üçüncü o hücumlar niyə quruldu? Bax, bunun özü də bir sualdır. Yəni qolu da buraxmısansa biraz da günahı özündə görməlisən. Hansı ki, mətbuat konfransında Qriqorçuk o sual verildi və Qriqorçuk suallara daha çox belə cavab verirdi. Mən bezmişəm, evə getmək istəyirəm, sadəcə komandanı tərk eləmək istəmirəm. Bu da biraz minnət tonunla idi. Hansı ki, o məşqçiyə böyük hörmətim olsa da. O məşqçinin özündə də müəyyən qədər boşluqdan istifadə edir. Boşluqdan istifadə edir. O məşqçinin özündə də. Belə hiss olunurdu mənim. Təbii, təbii. Bir də məsələnin çoxlu tərəflərindən biri də budur ki, bir neçə il əvvəl Xəzərlənkiranla Neftçi burada oynayanda 5-0 həmin ki, o Xəzərlənkiranın faciəvi məğlub olduğu oyunda rəhmətlik bu yaxınlarda rəhmətə gedən Şəhriyar Xəlilova qarşı çox köbut oyun oldu. Oyun deyildi, yəni köbut hərəkət oldu. Rəşad Abdullayev şapalaq oldu ona. O demək olar ki, futbol sevərlərin, futbol izləyənlərin hamısı o epizodu bilirlər. Ondan sonra da bax belə bir qalmaqal yaranmışdı. Xəzərlənkiran tərəfi haqlı olaraq deyirdi ki, əgər həmin epizodda Elnura Abdullayeva, deməli Rəşad Rəşad Abdullayevə qırmızı vərəqə verilsəydi, bilmək olmazdı oyun necə gedərdi. Çünki qol vurulmamışdı ona qədər. Yəni hesab o həddə çatmamışdı. Həmin vaxt Tahir Məlimdə Neftçidə vitse-prezident. Doğru, doğru. Mən fikrimi bildirərəm. Həmin epizodda həmin oyunda baş həkim səhv eləmirəmsə Elnur Muradov idi, qalmaqallı şəxs. Hansı ki, çempionatın ən ciddi qarşılaşmasına ən qeyri-ciddi hakimi təyin eləmişdilər ki, yəni bax bu ssenari üzrə gedir yenə də hər şey. Orada belə bir sual yarandı. Əgər Elnur Muradov iddia edirdi ki, qarşında zigzag yaranmışdı, yəni hakim dilinə desək, oyunçular çarpaz dayanmışlar, mən görmürdüm epizodu. Ona görə mən görmədim və səhvdir mənim qərarım. Sonradan etiraf eləmişdi, amma yəni nəticəyə təsir eləmirdi, nəticə artıq baş vermişdi. Həmin oyunda köməkçi hakim, dördüncü hakim daha doğrusu, Fariz, təcrübəli hakimiz Fariz Yusufov idi. Belə bir sual yaranmışdı. Əgər Elnur Muradov görmürsə, bəs Fariz Yusufov niyə görmədi və bunu baş hakimə xəbər vermədi? Hansı ki, Fariz Yusufovun tam qarşısında baş vermişdi bu hadisə. Eyni paralel aparırıq Qarabağ Qəbələ oyununda. Əgər
Rəhim Məsunov tutalım ki, çox ani baş verən həmin episodu. Çünki 0.1 saniyədə sifətə və ələ dəymişdi top deyək ki. Mən öz mövqeyim üçün çox üzr istəyirəm deyim. Yəni ki, mən bilirəm, yəni o futbol qaydaları ilə çoxluğun da fikri budur və Tarih Süleymanov dediyi kimi Xaqani Məmmədovdan başqa hamı bir fikri dəstəkləyir ki, o epizodda penalti təyin edilməməli idi. Bununla belə amma hakimin həmin epizodda niyə penalti təyin etdi fikri ilə də razılaşmıram. Çünki sən dediyin kimi doğrudan saniyənin müəyyən bir hissəsində baş verən epizodda hakim onu görsə belə özü vizual baxışına əsasən yanıla bilər. Bu da təbii qarşılanmalıdır. Çünki demirlər insandır. Aha, insan amili. Əgər deyək ki, Rəhim Əsanov həmin anda saniyənin içində doğru qərar verməkdə çətini çəkmişdirsə ki, Tahir bəyin qeyd elədiyi kimi ondan əvvəl də çox ağır oyun idarə eləmişdi. Eyni turda ikinci oyuna təyinat alırdı. Belə də neynəməlidir? 3 FIFA referisi, yəni hakimlər qrupu, təyin olunan hakimlər qrupunda 3 FIFA referisi Azərbaycan kvota özə cəmi 3 FIFA referisi olur. Onun üçü də həmin oyundaydı. Niyə Əliyar? Ki Əliyar qapı arxasındaydı və həmin epizodu arxadan yöndən görürdü. Niyə Orxan kömək eləmədilər? Yəni qulaqcıqla demədilər ki, Rəhim, doğru qərar budur. Bəs o bir oyunlarda da köməkçi hakimlər kömək elə bilmirlər, bu oyunlarda da kömək elə bilmirlər. Bəs yaxşı, bu sistematik hal alan səhvləri qərəz adlandıranda həmin şəxslər haqlı olurlarmı? Olurlar. Hakimlər komitəsinin sədri çətin vəziyyətə düşürmü? Düşür. Çətin vəziyyətə düşən qurum çıxıb hesabat verməlidirmi? Verməlidir. Təbii ki, verməlidir. Amma hadisədən sonra demək olar ki, hər iki tərəfin, həm Qarabağın, həm Qəbələnin rəsmlərindən çox rahat şəkildə mövqe öyrəndik. Nə Hakimlər Komitəsinin sədri Xaqani Məmmədova yüzlərlə zəng olunsa da cavab vermədi və heç bir mənə elə bilirəm ki, kütləvi informasiya vasitəsində bu haqda cavab verməyib, açıqlama verməyib, səbəbi bildirməyib. Nə də federasiyanın, asasiyasının digər qurumları, yəni aidiyyatı qurumları, deyək ki, baş katiblik, Peşəkar Futbol Liqası, aidiyyatı şəxslər buna izahat verməlidirlər. Yəni, bu niyə belə oldu, niyə bu qalmaqal yarandı, çıxıb hesabat verməlidirlər. Çünki bu insanlar məvacib alırlar, bu vəzifəyə təyin olunublar məhz belə çətin vəziyyətlərdə, situasiyalarda aydınlıq gətirməyə. Belə vəziyyətlərdə onlar gizlənəcəklərsə, cavab verməyəcəklərsə, onda mən yəni başqa izah tapa bilmirəm və inanmıram ki, hansısa bir insan da bu vəziyyətdə izah tapa bilsin. Belə də təbii ki, məğlub, haqlı, hakimə görə məğlub olubsa, yoxsa öz oyuna görə məğlub olubsa, fərq etmədən həmin tərəf, məğlub olan tərəf çox böyük hayküyü qaldırıb, insanların fikrini hətta yayındıra bilər ki, doğrudan da bunu hakim eləyib. Bəlkə doğrudan heç hakim eləməyib. Səbəb hakim deyil, çıxın izah eləyib. Və yaxud da bəlkə doğrudan da hakim eləyib, yenə də çıxıb izah eləmək lazımdır. Əgər aidiyyətli qurumlar çıxıb izah verməyəcəklərsə, hər dəfə belə bir qalmaqallı vəziyyətlərdə susub, kənara çəkilib, media ilə qalmaqallı şəxslərin arasında toqquşma yaradacaqlarsa və beləliklə bu şoudan bir-iki günlük şou yarandı, bu tamaşa bitdi və alov söndü və ümumiyyətlə unutuldu, nəticədə nə olacaq, necə Xəzərlənkiran dağıldı, necə Karvan və digərləri, inanın ki, sabah Qəbələ də artıq o, deyək ki, siqnallar hiss olunur. Qəbələ də bir şəxsdə maliyyələşən klubdur. Sponsorlar, ümumiyyətlə Azərbaycanda sponsor deyilən bir anlayış, yəni şəxslərdən ibarətdir. Yəni dünya futbolunda anladığımız, öyrəşdiyimiz, yəni qruplar, şirkətlərin bir yerə toplaşıb klubu maliyyələşdirməsi və oradan gəlir gətirməsi deyə bir anlayış Azərbaycan futbolunda yoxdur. Mümkün də deyil hal-hazırda. Bəli. Açıq səhmdar cəmiyyətə çevrilmək çox qlobal problemdir Azərbaycan. Hansı ki, yəni şuralaşma deyilən anlayış onun üçün yaradılmışdı, amma o yaradıldı, sifət yaradıldı, şəkil qoyuldu ortalığa, amma şəkili hərəkətə gətirən mexanizm ortaya qoyulmadı. İmitasiyadır. Bəli, imitasiyadır. Mən demək istəyirəm ki, bir belə bir epizodlarda, belə bir situasiyalarda izahat verilməyəcəklərsə, verilməyəcəksə, klubların yanında olması olan qurumlar ortaya çıxıb klubların narazı olduğu məqamlara aydınlıq gətirməyəcəksə, həmin klublar imtina edə bilərlər. Necə ki Xəzərlənkiran qeyd elədiyimiz kimi, necə ki Karvan və digərləri iştirakdan imtina elədi. Bakı kimi akademiya yaradıb ortaya qoymuş klub vəziyyəti pisküna düşdü və ümumiyyətlə həm də o kluba qarşı təzyiqlər. Səhv edin ki, akademiya, Bakının akademiyası üzərində Xəzərlənkiran kimi klubun futbol müstəvisindən silinməsi ilə Neftçi Xəzərlənkaran derbiləri, hansı ki böyük oyun adını almışdı, artıq bizim üçün şirin xəyal yox, acı bir xəyal kimi. İstənən halda hara baxırıqsa, bu klubların çempionatda cəmi 8 klub qalırsa, hərəkətliyi gətirən, Azərbaycan futbolunu az da olsa hərəkətliyi gətirən bu klubların narazı olduğu məqamlarda o narazılığı aradan qaldırası, izah gətirəsi şəxslər yoxdursa ortalıqda, onda izahat vermirlərsə, onda sabah bir-bir klublar, yəni şəxslərdən maliyyələşən klublar dağılacaq.
kobud ifadə eləsək, ortada qalacaq tək neftçi. Yəni, neft şirkətindən, dolayısıyla dövlətdən maliyyələşən neftçi qalacaq, özü-özünə oynayacaq. Özüm izrabım, öz sazım. Oyna görüm, necə oynayırsan. Niyyət bəy, vaxtımız azdır. Qısaca olaraq sizin də fikriniz alaq, çünki bizim başqa bir mövzuya da toxunmalıyıq. Buyurun. Gözəl məqamlara toxunuldu burada. Təbiidir ki, məsələdən qaçma şübhələri daha da çoxaldır. Əgər deyilirsə ki, bir zirə qəbələ oyunundan öncə hakimli ilə bağlı problem yox idi və üstündən bir xeyli müddət keçəndən sonra iddia qoyulur özə hakimlər komitəsi tərəfindən ki, qəbələ hakimlərin hesabına zirə üzərində qələbə qazanıbsa, bu anormaliyadır və ümumiyyətlə bu yanaşma doğru deyil. Və Elçin bəy Neftçi Xəzər-Lənkəran oyununu xatırlatdı. Qeyd etdiyimiz kimi kütləvi şəkildə bu hallar baş verir. Bunun günahı nə Qarabağda deyil, nə Qəbələdə, nə Neftçidə, nə bir başqa bir klubda. Vaxtıyla bizim dönəmdə Neftçi çempion olanda bilirsiniz nə ittihamlar gəlirdi. İndi həmin ittihamlar Qarabağa gəlir. Bu kökündən yanlış fikirlərdir. Qarabağ oyun həqiqi mənada öz oyunu ilə güclü bir klubdur. Təbii ki. Və qısaca vaxtımız da yoxdur. Çox doğru vurğulandı. İki klubumuz müstəqilliyini qoruyub müəyyən mənada sponsorları olan, güclü dayaqları olan iki klub var və hər iki klub da özünü doğruldur. Yəni, bugünkü gündə qruplarda çıxış etməklə bizi də sevindirirlər və hətta Qarabağın qrupdan da çıxmağa şansı var. Məhz o qrupdan çıxmaq məsələsinə toxunmaq da istəyirik ki, buyurun. Mən sizin öz düşüncənizi bilmək istəyirəm. Yəni, sizin Qarabağın belə deyək də, Fiorentina ilə bərabərlik sayəsində də qrupdan çıxa bilər. Bəli, şəhəl, bir ehtimal şansı. Amma əgər Qarabağ qrupdan çıxmağı tam şəkildə öz əlində, taliyyənin öz əlində saxlamaq istəyirsə, Fiorentinanı məğlub eləməlidir. Bu nə dərəcədə realdır? Qısa fikirlərinizi bu haqda da bilim. Yəni, inanırsınızmı Fiorentinanın Bakıdan məğlub gedəcəyinə, Florensiya? Artıq Azərbaycan klubları və adlarını çəkdiyimiz klublar son illər ərzində o təcrübəyə malikdirlər ki, istənilən klub üzərində qələbə qazanmaq mümkündür. Məhz çəkiləri, sambalları müqayisə eləyəndə bir Çelsiz, Maksim, siz Qarabağın Fiorentinanı məğlub edəcək Objektiv yanaşaq, Fiorentinanın bir futbolçunun dəyəri Qarabağın 2 illik, 3 illik büdcəsi deməkdir. Bir futbolçunun, aparıcı futbolçunun dəyərindən yeri söhbətdir. O baxımdan biz hansısa bir təhlillər aparsaq, nəyin hesabına Qarabağ özündən daha samballı, daha güclü klub üzərində qələbənin nəyin hesabına qazana bilər? Əzimkarlığın, doğru seçilmiş taktikanın və nəzərə alaq ki, Qarabağın çox böyük heyətdə etkiləri var, əsasən də müdafiədə etkiləri var. Yəni, kimi də Arif Daşdəmirovsuz oynamağın hesabına, bu mənim şəxsi. Arif Daşdəmirovu qoyaq bir tərəfə, Maksim Medvedev yoxdur. Mikel Madeira yoxdur. Mikel yoxdur. Mikeli əvəzləyəcək futbolçular var. Rahid var, Qara var, Almeyda və digər. Yəni, bu baxımdan Qurbanov üçün ortanı nizamlamaq asan da olacaq. Ən önəmli, təsəvvür edin, kritik durum nə vəziyyətdədir ki, Zədəli Rəşad Sadıqov artıq məşqlərə başlayıb ki, bu oyunda sağlamlığına xətər yetirsə də belə qələbə qazanmaq üçün meydansıya çıxsın. Və azarkeşlərdən söz düşdü, 21-ci əsrdə yaşayırıq. Hayməl, üzr istəyirəm, vaxtımız demək yekunlaşmaq üzrədir. Elçin də bizə qısa, inanırsan yoxsa yox, məhz bu Fiorentinanın məğlub gedəcəyini. Yox, inanmaq məsələsində qalsa əlbəttə inanırım, çünki bu bizim komandamızdır, bizim Azərbaycanın komandasıdır, təbii ki, inanırıq. Çünki Qarabağın Avroliqada böyük təcrübəsi var, çünki eyni heyət də artıq neçə illərdir qrupa düşür, kifayət qədər böyük rəqiblərlə, komandalarla qarşılaşıb, yəni Fiorentinadan titul baxımından üstün olan Interlə oynayıblar və son dəqiqə hakim səhvi ilə vurulan bir qoldan uduzublar və qrupdan çıxmaq şansını əldən buraxıblar. Hesab edirəm ki, amma fərq oradadır ki, Qarabağ həmin oyunda ideal heyətlə oynayırdı, bu dəfə çox böyük itkiləri var. Amma futbolda həm də çox məsələni həll edir əzimkarlıq. Bülent Qorxmazın əzimkarlığı məhz. Bəli, Bülent Qorxmazın çiyini çıxmışdı, amma o sarğı ilə çıxdı meydana və həmin oyunda onların komandası o belə coşqu ilə oynadılar. Deməli, taktika falan qaldı kənarda, onlar döyüşdülər. Mən də hesab edirəm ki, Qarabağın döyüşkənlik ruhu həm məşqçi tərəfindən o təlqin oluna bilər, yəni kifayət qədər o ruh var o komandada.
və güc də var. Hesab edirəm ki, bütün gücü ortaya qoyub, yəni meydanın mərkəz hissəsinə, yəni Qarabağın canı onsuz da əsasən oradadır. O mərkəzə qoyub rəqibin onsuz da öz meydanında oynayırsan həm də rəqib də düz stimulu çox olacaq, çünki onlar da qələbə üçün gəlirlər bura ki, qrupda onların vəziyyəti əvvəlki nisbətən biraz çətinləşib. Qarabağ rəqibi hücum eləməməyə qoyub, bir gol vursa, yəni məsələn, ilk qolu özü vursa, məsələn hesab eləm, həll edə bilər, çünki psixoloji cəhətdən üstünlüyü qazanıb, artıq qol vurandan sonra artıq görməyəcəklər ki, qarşıdakı Fiorentinadır, yoxsa Sassuolo. Təəssüf ki, daha və, müzakirəyə. Və bir cümlə, buyurun tarif. Hakimlik və azarkeşlər. Arzu edirəm ki, hakimlərimiz hakimlik boyunda normal olsun, yəni hakimlik faktoru da önəmlidir və azarkeşlərimiz stadionu doldursun. Ümumiyyətlə, bu oyuna qədər bütün Azərbaycan bütövləşməlidir, istər mediyası, istər azarkeşləri. Tarim əlim, bir cümləni dediniz, axır ki, bax, bitdi. Və qələbə arzu edirik. Biz həmin oyundan sonra ümid edirik ki, burada yenə bir araya gəlib yenidən müzakirə aparacaq. Dekabrın 8-də baş tutan oyundan sonra yenidən bir araya gəlib. Futbol haqda böyük ümidlərlə və xoş sözlərlə, xoş əhvallarla danışmaq həvəsi ilə sizlərlə sağollaşıram. Sağ olun, sağlıqla qalın, dəyərli izləyicilər.